Geri çəkilməmək və güc toplamaq. Ukrayna Hərbi Komandanlığı Baxmut şəhərinin müdafiəsini davam etdirmək qərarına gəlib. Şəhərin müdafiəçiləri tərəfindən müqavimətə son qoymaq üçün Rusiya ordusu eyni anda 3 istiqamətdə irəliləyir. Ukrayna ordusu Baxmutun müdafiəsini davam etdirir. Fortetsa Baxmut, nizlamnay Baxmut stoyit. Şəhər sanki sonu görünməyə müharibənin simvoluna çevrilib. Onlar istər insan, istər texniki tikiləri nəzərə almır, hücum edirlər. Onların prinsipial mövqeyi Baxmutu nəzarət altına keçirməkdir və bizim prinsipimiz şəhəri müdafiə etmək. Çünki o artıq sadəcə bir şəhər deyil, bizim simvolumuzdur. Şəhərdə dağıntıların miqyası olduqca böyükdür. Burada demək olar ki, salamat bina qalmayıb. Hərbiçilərin sözlərinə görə Baxmut uğrunda döyüşlərdə gərginlik pik həddə çatıb. Buna görə də burada qalmış sakinlərin təxliyəsinə başlanılıb. Bir sıra kütləvi informasiya vasitələrində məlumat yayılıb ki, Prezident Volodimir Zelenski ilə Ukrayna Silahlı Qüvvələrinin baş komandanı Valeri Zalujna arasında Baxmut ətrafındakı vəziyyətlə bağlı fikir ayrılığı yaşanır. Güya Zalujna şəhərin müdafiəsini dayandırıb geri çəkilməyi təklif edir. Prezident Zelenski isə bu qərara qarşıdır. Lakin Prezident açıqlamasında tərəflər arasında hər hansı ziddiyyətin olmadığını bildirib. Müdafiə məsələləri ilə məşğul olanlardan fərqli məlumatlar gəlir. Bugün mən birbaşa Aleksandr Sırski və Valeri Zalujnidan Baxmut istiqamətində gələcək müdafiə əməliyyatını necə gördüklərini soruşdum. Hər ikisi cavab verdi. Geri çəkilməmək və güclənmək. Bu arada Wagner Muzlu hərbi təşkilatının rəhbəri Yevgeni Prigojin bildirib ki, onun qüvvələrinə döyüş sursatı lazımdır. Avdiyevka isə yaşlı kişi müharibədən gizlənmək üçün zirzəmində sığınacaq tapıb. Gün ortanın xeyirli olması diləyinə 73 yaşlı kişi gün ortamız nə vaxt xeyir olub ki deyə cavab verib. O bu ildən burada məskunlaşıb və sığınacağını tərk edərək təhlükəsiz yerə köçmək istəmir. Orada mən nə edəcəm? Mən bilmirəm sabah orada nə olacaq. Bəlkə Rus ordusu sabah ora gəldi. Ölkənin müxtəlif istiqamətlərində döyüşlər davam edir. Atəş səsləri artıq adi hala çevrilsə də, sakinlər yalnız sülh və dinç səma altında yaşamaq istəyir.